Lənkəranda 4 yaşlı uşaq çaqqalın hücumuna məruz qalıb, hadisə rayonun Şürük kəndində qeydə alınıb. Belə ki, Səbuhi Əzizov gündüz vaxtı həyətdə yaşıdları ilə oynayarkən, qəfildən kolluqdan çıxan çaqqal ona hücum edib. Səsküyə həyətə çıxan ana uşağı çətinliklə də olsa çaqqalın caynağından xilas edə bilib. Üzündən və ayağından xəsarətlər alan Səbuhi Əzizov Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb və ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıb. Ancaq evə qayıtdıqdan sonra əraziden uzaqlaşmayan çaqqal yenidən onların və ətrafdakı digər insanların üzərinə də hücum çəkib. Saat 5-də idi, həyətdə idi, uşaq oynayırdı. Bir dəfə qışqırıq səsi gəldi, dedi ki, ona ağzı şivəndə idi, gəldim birim canavarı çatıb uşağıma. Ayağını, bir yəndə üzünü. 2 ildir burada yaşayıram, belə şey görməmişdim. Bizim həyətə bir yəndə anamın həyətinə. Mənə də hücum eləmişdi, qardaşıma da. Uşağım da dişləyib. Uşaq çıxıb həyətə düşməyə də, elə anasını elə ağlayıb deyib həyətə düşünəm, anası da deyib çıx. Elə uşaq bura çıxan kimi cumub çaqqal üstünə. Cumanda qışqırıb uşaq, anası çıxıb görüb çaqqal üstündə, görüb uşağın üstündədir. Bir tərbizir çaqqalı qovublar. Kənd sakinləri çaqqalın gündüz vaxtı yaşayış məntəqəsinin mərkəzində həyətlərə daxil olması ilə ilk dəfə qarşılaşdıqlarını bildiriblər. Şalə Bayramlı, Sərraf Mirsəfəroğlu, Səs TV, Lənkəran.